Hətta nəzəri olaraq desək ki, bu dəhlizin açılması Ermənistanın suverenliyinin bir hissəsini güya itirilməsi və yaxud da eksterritorial bir ərazinin zonaya çevrilməsidir. Bu, məncə, İranı az maraqlandırmalı bir məsələdir. Yəni, hətta bu Ermənistan üçün deyək ki, bir riskli bir məsələdirsə. İran bundan niyə narahat olmalı? Burada bəlkə başqa səbəblər var. Məsələn, iqtisadi dividendlər məsələsinə görə İran bu dərəcədə. Əgər bir tərəfdən İran deyirsə ki, biz kommunikasiyaların açılmasına və sülh sənədinin də imzalanmasına qarşı deyilik, o zaman İranın burada itirəcəyi demək ki, yalnız maliyyə məsələləri ola bilər və düşünürlər ki, bu koridorun açılması ilə Rusiya, Türkiyə, Azərbaycan ayrıca bir logistika əldə edirlər və İran burada artıq əhəmiyyətini itirir, strateji əhəmiyyətini itirir, həm də iqtisadi baxımdan əhəmiyyətini itirir. Sizin dediğiniz meseleler var ama İran'ın narahat edilen bence yalnız sizin dediğiniz meseleler değil. Benim fikrimce İran'ın narahat edilen esas mesele çünkü iki vurgu var. Biz İran, yani bugünkü Kenani'nin açıklamasında da o İran hükümetinin resmi mövqeydi. Biz geopolitik ve serhat değişikliklerini kabul edilmez hesap ediyoruz. Demeli söhbət onlarda belə bir məlumat var ki, Rusya tərəfi yəqin ki strateji tərəfdaşı kimi İran'ı bu plandan tanış edir. Ben azı çerçevesi itibariyle. Əks halda İran Rusiya səfirini çağırmazdı, Xarici İşlər Nazirliyinə nota verməzdi, uzun İran hökumətinə yaxın mətbuatda uzun Rusiya ilə narazılığı bildirən analitik yazılar yazılmazdı və s. Yəni bunun səbəbi nədir? Mənim fikrimcə səbəbi məhz bu eksterritorial koridor dəhlizin açılması və İranın Ermənistanla birbaşa quru əlaqəsinin itirilməsindən söhbət gedir. Yəni formal olmasa da faktiki olaraq o halda nə yaranır? Azərbaycan Naxçıvan bölgəsi ilə quru əlaqəsi əldə edir, Türkiyə Azərbaycan quru əlaqəsi əldə edir, Turan yolu açılır. Yəni bu Azərbaycanın da Türkiyə Azərbaycan müttəfiqliyində güclənməsi Turanın yaranması deməkdir. Bu bir. İkinci bir tərəfdən Ermənistanla Ermənistanın və İranın birbaşa quru əlaqəsinin itirilməsi deməkdir. Üçüncüsü, həmin ərazidə üçüncü bir gücün nəzarətçi kimi yerləşməsi deməkdir. Və ondan sonra da gəlir sizin dediyiniz məsələlər. Təbii ki, belə olan halda bizim əgər Zəngəzur üzərindən yollarımız açılacaqsa, gələcəkdə oradan təkcə dəmir yolu yox, avtomobil yolu, boru kəmərləri, fibro optik kabellər və s. keçəcəksə, İranın strateji əhəmiyyəti böyük ölçüdə azalacaqdır. Geoekonomik əhəmiyyəti, geostrateji əhəmiyyəti azalacaqdır. Həm Mərkəzi Asiya üçün, həm Azərbaycan üçün, həm Türkiyə üçün, həm də ümumiyyətlə Çin və Avropa üçün. Sizin dediyiniz məsələlər daha alt maraqlı məsələlərdir. Təbii ki, geopolitik, geostrateji, geoekonomik əhəmiyyəti azalandan sonra onun siyasi, hərbi, iqtisadi itkilərdə, nəqliyyat, lojistik itkilərdə təbii ki, olacaqdır. Bunlar qaçılmazdır. Ona görə də İranı mənim fikrimcə bir daha təkrar edirəm. Mənim fikrimcə narahat edən məsələ Rusiyanın bir gizli planının olmasıdır. Və bu planda görünür geopolitik və sərhəd dəyişikliyinə gətirib çıxara biləcək bir məsələlərdir. Yenə təkrar edirəm. Formal olmasa da faktiki olaraq.